Ukrayna silahlı qüvvələri 6 rus generalının məhv edildiyi barədə rəsmi məlumat verib. Bunlar Rusiya Federasiyası Milli Qvardiyasının 141-ci motoalıcı alayının komandiri general-mayor Magomed Tuşayev, Mərkəzi Hərbi Dairənin 41-ci ordu komandirinin 1-ci mavini general-mayor Vitali Gerasimov, Şərq Hərbi Dairəsinin 29-cu ordusunun komandanı general-mayor Andrey Kolesnikov, Mərkəzi Hərbi Dairənin 41-ci ordu komandanının müavini general-mayor Andrey Suhovetski, 150-ci motoalıcı diviziyanın komandiri general-mayor Oleg Mitayev və Cənub Hərbi Dairəsinin 8-ci Qvardiya Birləşmiş Silahlı Qüvvələrinin komandanı general-leytenant Andrey Mardviçevdir.